İndi isə gəlirik sevgili münasibətləri zamanı kişilərin qadınlara tez-tez yalan söylədiyi sahələr. Demək olar ki, hardasa bir 90% o sahələrdə yalan olur. Çox nadir hallarda olur ki, o sahələrdə nələrsə doğru olsun. Birincisi, içkinin miqdarı. Heç bir kişi boynuna alır ki, öz yəni qadın sevgilisinə ki, mən kifayət qədər çox içmişəm. Ya deyəcək ki, çox cüzi miqdar içmişəm. Əslində elə belə deyil, elə belə idi özümü sakitləşdirmək üçün. Və yaxud deyəcək, yox sən nə danışırsan, mən qətiyyən içməmişəm. Yəni, içki mövzusunda bir dəfəlik bilin ki, kişilər haradasa 99% yalan danışırlar. İkincisi, yüksək uğurlar məsələsi. Deyək ki, kişi danışır ki, mən dağ üstünə qoymuşam, mən keçmişdə belə eləmişəm, mən elə olmuşam, mən filan elə bir səviyyələrə çatmışam. Burada çox vaxt yalan olur. Əsasən necə? Yəni, hal-hazır ki, vəziyyəti ilə əgər o uyuşmursa, o dedikləri şeylər, və yaxud da uzun müddətdə, 6 ay və ondan yuxarı bir müddətdə heç uyuşma yoxdursa, bilin ki, nədir? Yalan deyir. Sonra üçüncüsü, kişi dəqiqə başı deyir ki, mən məşğulam. Deyək ki, sevgilisi soruşur ki, haradaydın, niyə mesajıma cavab edin? A, bilirsən, mən məşğulam. Filan işi görürdüm, filan işi görürdüm, filan şey eləyirdim, filan şey eləyirdim. Yəni, hər zaman bəhanə var ki, mən məşğulam, sənə cavab yazan varam, sənə apara bilmərəm, bir yerə səndən danışa bilmərəm. Təbii ki, bəzi işlər var ki, məsələn, sistem işləri kimi, orada hansı ki telefon söndürülür və yaxud da doğrudan da hər hansı bir, deyək ki, vəzifəyə gedilir, orada bir kişi məşğul ola bilər. Amma faktiki olaraq, o məşğuliyyətin də deyək ki, bir nəticəsi olmalıdır. Məsəl üçün, kişi deyək ki, gedib ova, məsəl üçün. Deyək ki, səhərdən axşama ovda olmuşam. Sonra sevgilisi gəldi ki, yaxşı, nə ovlamısan, nələr var. Amma faktiki olaraq nəticə yoxdursa, üstəlik bu dəfələrlə belədirsə, demək ki, nədir? Böyük ehtimal ki, yalan danışır. Sonra növbəti dördüncüsü, həyatındakı qadınların sayını həddindən artıq çox şişirdir. Mənim sən nə qədər adamlar sevirdi, mənim həyatımda sən nə qədər qadınlar olub, mənim dərdimdən ölürdü. Sən bilirsən, mən yataqda nəyəm, mən necə deyilər, yataqda şirə dönürəm, panteraya dönürəm. Yəni, bu kimi şeylər başlayır xanıma danışmağa. Amma onu yadda saxlayın ki, nə danışırsa bu iki sahədə, onu elə bir ki, 30% azaldın. Yəni, 30% demək olar ki, bu məsələdə yalan danışır. Sonra, maraqlı bir məqamlardan biri, hansı ki, bu da çox önəmlidir. Məsələn, bir qurban rolu oynamağı xoşlayırlar. Məsələn, kişi deyə bilər ki, bilirsən, keçmişdə xanımlar mənim qəlbimi çox qırıblar, mənə çox əziyyət veriblər, vallahi necə deyilər, çox xəyanət görmüşəm, pislik görmüşəm. Yəni, belə, elə, yəni, bu da nədə əslində provokasiya məqsədi daşır ki, özünü qurban rolu kimi, qurban roluna salıb, yəni, xanımına istədiyini elətdirsin. Elə belə ki, sevdiyi adam onun qulluğunda dursun, onun hər bir istəyini yerinə yetirsin, ona nəvaziş elə bir ki, ithaf eləsin. Yəni, bu zaman avtomatik olaraq onlar qadın sevgililərini avtomatik olaraq yerləşdirirlər xilaskar mövqeyində. Və bu da nəticədə nədir? Münasibətin tükənməsinə gətirib çıxarır. Sonra daha birisi cinsi münasibət barədədir. Məsələn, kişi əgər deyirsə, yox, seks mənim üçün o qədər çox önəmli deyil, əsas mənim üçün necə deyilə, qəlb önəmlidir, əsas mənim üçün sənə yaxınlıq önəmlidir, əsas mənə sevgi önəmlidir, istilik önəmlidir, böyük ehtimal ki, burada yalan danışır. Burada çox, elə bir ki, bunun altında yatan çox səbəblər ola bilər. Ola bilsin ki, impotensiyası var. İstər psixoloji, istər fizioloji fərqi yoxdur. Yəni, psixoloji təbii ki, sosial fobiyadan qaynaqlanır və yaxud da davranış bozuntularından qaynaqlanır. Ola bilər, yəni, impotensiyası olsun. Ola bilər, məsəl üçün, orientasiyası fərqlidir, yəni, panseksualdır. Yəni, həm öz cinsinə, həm də əks cinsinə qarşı cinsi necə deyirlər, istək duyur. Yəni, o tip insanlar da belə eləyə bilərlər. Və yaxud da ola bilsin ki, kifayət qədər cinsi performansı yüksək deyil. Yəni, özünü yetərsiz hiss edir bu məsələdə. Yəni, onun yetərsiz olduğuna inanır. Yəni, cinsi münasibəti
ya ki cinsi orqanın sərtləşməsini çox davam elətdirə bilmir. Burada da ola bilər problem. Və yaxud da manipulyativ şəkildə də problem, məsələn manipulyasiyada da ola bilər. Yəni xanımım bir anlamda manipulyasiya eləyə bilər ki, güya doğrudan da ona nədir? Seks belə şeylər maraqlı deyil. Hətta birlikdə yatsalar belə ona 2 gün, 3 gün heç nə eləməyəcək, sadəcə alnından öpəcək və elə bir şərait yaradacaq ki, xanım özü necə deyirlər, sekslə məşğul olmaq istəyəcək. Məsəl üçün deyirəm. Yəni bu da nədir? Onların özlərinin dəyərini yüksəltmə şəklidir. Yəni böyük ehtimal ki, nədir? Burada yəni bu kişilər bu prionlardan istifadə edir, xüsusilə narsistlər. Daha sonra bu da çox maraqlıdır. Ortaq nöqtələri tapmaq. Məsələn, xanım kişi qayıdıb deyə bilər ki, xanım deyər ki, mən yaxşı sevirəm. Kişi, "Aa, mən də yaxşı sevirəm." O deyər ki, mən necə deyirlər, dağ havasını sevirəm. "Aa, mən də dağ havasını sevirəm." Düz deyə ortaq nöqtələr ola bilər, amma həddindən artıq çox ortaq nöqtələrin olması da nədir? Bu əslində kişi ondan raport qurur. Yəni heç bir insan adətən öz elə bir ki güzgüsünə əks getmir də. Məsələn, deyək ki, oturmuşam deyək ki bir tanımadığım bir yerdə bir nəfər gəlir, futboldan danışır, qayısına, "Aa, mən də futbolla maraqlanıram." İstər-istəməz söhbətimiz tutur. Bu da həmin bir şeydir. Yəni ortaq nöqtələrin olması nədir? Yəni münasibəti daha nə edir? Axıcı edir. No, bir iki dənə ola bilər, amma daha bu qədər də çox təbii ki ortaq nöqtəsi ola bilməz. Daha sonra keçmiş sevgililərin məsələn peşman olmasını bildirməkdə istifadə olunan yalanlardır. Məsələn, deyə bilər ki, bütün keçmiş sevgililərim inanın ki, məni itirdiklərinə görə peşman olublar. Yəni onlar gəliblər mənim yanıma, lakin nədir? Mən onları qəbul etməmişəm. Elə bir ki, bu tipdən olan şeylər. Yəni bu da nədir? Öz necə deyirlər, dəyərini, hörmətini qızın gözündə qaldırmaq üçündür. Yəni bilin ki, bu böyük ehtimal ki 99% bu məsələlər nədir? Yalandır. Sonra bir növbətisi kişi qayıdır ki, mən səni olduğun kimi sevirəm, səni sən olduğun kimi sevirəm. Bu da böyük ehtimal yalandır. Çünki nəyə görə? Ailə qurandan sonra və yaxud da şərtlər dəyişəndən sonra kişi 100% o xanımı neynəməyə, bir qəlbə soxmağa çalışacaq, dəyişdirməyə çalışacaq, ona əmrlər verməyə başlayacaq. Yəni, bu hər zaman doğru deyildir. Növbəti axırıncısı, bu çox önəmlidir, həddindən artıq çox özəlləşdirmə. Deyir ki, mən heç kimi sənin kimi hələ sevməmişəm. Heç kimin öpüşü sənin kimi belə gözəl olmayıb. Heç kimin deyənə kimi sənin kimi necə deyilər, ehtiraslı olmayıbdır. Heç kimdən mən belə indiyənə kimi səninlə keçirdiyim kimi vaxt keçirməmişəm. Bu tipdən sözlər işlədirsə, bunlar da nədir? 99% yalandır. Bu qədər.